Qeyd edək ki, bugün səhər saatlarında Azərbaycanın xalq rəssamı Tahir Salahov dünyasını dəyişib və Tahir Salahovla bağlı fikirləri, onunla bağlı xatirələri bölüşmək üçün biz hazırda Azərbaycan Rəssamlar İttifaqındayıq və bizim həm söhbətimiz Azərbaycan Rəssamlar İttifaqının sədri, xalq rəssamı Fərhad Xəlilovdur. Fərhad müəllim, hər vaxtınız xeyir. Fərhad müəllim, Tahir Salahov Azərbaycan rəssamlıq sənətində necə ölçülür? Bir dəyər olaraq, bir metr olaraq? Bilirsiniz, Tahir Salahov demək olar ki, yaşayan zamanı tarixə düşüb. Mən deyərdim ki, əfsanəvi bir şəxsiyyətdir. İndi baxız görürüz ki, 50-ci ilin axırlarından Tahir Salahov dildədir. İstər Azərbaycan onu sevənlərin dilində, istər Rusiyanın, istər dünyanın ayrı-ayrı şəhərləri. Yəni, görürüz, neçə ildir Tahir Salahov tanınır və rəssam kimi, mən hesab edirəm ki, əlbəttə o, yenə deyirəm, o yaşayan zamanı Azərbaycan təsviri sənətinin tarixində öz adını qızıl əriflərlə yazıb. Əlbəttə, bugünləri onun dünyasını dəyişmək hamımızı kədərləndirir. Hamımızı bilirsiniz, o böyük şəxsiyyət idi. Və hər dəfə onun olması, iştirak eləməsi bizim cürəbəcürə məsələlərdə bizə hər dəfə sevindirirdi. Ona görə mən hesab edirəm ki, Azərbaycan ümumiyyətlə mədəniyyətinə böyük zərbə vurulub. Və düzdür, Tahir dolu bir həyat yaşadı. O, istər yaşına görə, istər tanınmasına görə, yəni bir insan kimi onun heç bir əzabı, əziyyəti demək olar ki, olmayıb. Bəlkə mülab cavanlıqda hansısa çətinlikləri olub. Amma yenə deyirəm, o ilk Bakıya gələndən, Moskvada institut bitirəndən sonra Bakıya gələndən dildə olub. O ilk əsərləri ilə bütün bizim sənətşünasları, sənət sevənlərin fikrini özünə cəlb edib. Buna görə onun demək olar çox xoş həyatı keçib də. Belə bir şey deyək. Ümumiyyətlə, Tahir Salahovun irsi var. Yəni, bax, siz danışırsınız əsərlərdən. Bax, o irs ya özünün elə sağlığındaykən gənc nəsil rəssamlara, sonradan yetişən, ondan sonraki nəsil rəssamlara necə təsir göstərdi? Bax, onun üslubu. Bilirsiniz, mən sizə deyim də, o biz ilk növbədə qeyd eləməliyik onun müəllim olmağını. Aha. Ona görə ki, o istər Moskvada, istər Bakıda müəllim kimi fəaliyyət göstərib Rusiyan Akademiyasında. Ona görə onun böyük təcrübəsi və onun bir çox şagirdləri var. Bütün SSR-də mən deyərdim, keçmiş bu SSR ölkələrində onun hər bir bu günləri müstəqil ölkədə bəlkə bir tələbəsini tapmaq olar. Olar. O Moskvanın akademiyasında dərs deyib, onun sinifi tanınıb həmişə və əlbəttə onun xətti dəqiq bu günləri xətti var. Rəssam kimi o qatı realizmə deyilən demək olar ki, onlardan biridir ki, bu realizmanı həyata keçirdən Moskvada onların nümayəndələri və sayılır ki, Tahir onun təməlini qoyanlardan biridir. Ona görə o da onu çox tanıtdırır. O bir usulun, mən deyərdim, təməlini qoyanlardandır. Və bir sual da verəcəm, Fərhad müəllim. Rəssamlar İttifaqının sədri olaraq Tahir Salahovun irsinin bundan sonra təbliği ilə bağlı ittifaq tərəfindən yəqin ki, hansısa addımlar atılacaq, yəni sərgilər deyək, yaxud onun irsinin başqa cür bir şəkildə təqdimatı deyək. Bilirsiniz, mən sizə deyim ki, Tahir Salahovun şəxsiyyəti ilə mən hesab edirəm, bax, bu axır zamanda çox böyük bir kitab çıxmışdı onun haqqında və orada cənab prezident, birinci vitse prezident Leyla xanım onun haqqında
çok güzel sözler deyir. Ve o kitap bu yakınlarda çap olunub. Yani demek istedim ki, o hemşe dikkat dairesindedir. Aha. Bilirsiniz, ona ben Tahir Salahov'u tanımayan hiç yoktu. Ona göre elbette ama biz öz tarafımızdan neyi bacarsa eləməliyiz. Ama demek istedim ki, onun büyük ihtiyacı da yoktu tanınmasına. Meşhurdu, təsdiq eləmiş sənətkardır. Elbette, meşhurdu. Sərgiləriyle, kitablarıyla, filmlarıyla onu tanımayan doğrudan da yoktu. Ve devlet tarafından en yüksek ben deyirdim dikkate layık olup en yüksek ordinlar, en yüksek dikkat. Hatta SSRİ dövründe de halk ressamı SSRİ dövründe de bugün de Azerbaycan müstəqil vaxtında da Teydar Aliyev de İlham Aliyev de bütün yüksek ordinları onu təqdim edib. Yani demek istedim ki bu barədə ehtiyac yoktu. İhtiyac həmişə var. Aydın məsələdir tanınmaq üçün. Amma doğrudan da Tahir Salahov'u bugünləri tanıttırmağa ehtiyac yoktu. O deməkdir ki, onun... Yani o Azərbaycanı tanıttırıb, belə deyək. O deməkdir ki, onun biz gələyətdən çıxardı. O muzeylarda onun əsərləri, o Xalça muzeyindən tutmuş, hər bir muzeydə Azərbaycanda göstərilir. Onun şəxsi muzeyi var içəri şəhərdə, hansı ki onu tanıttıracaq hər zaman. Ona görə mən hesab edirəm ki, Tahir Salahov parlaq həyat yaşayıb və öz haqqında əlbəttə böyük əsərlər böyük yaddaşda qalacaq. Fərhad xanım, təşəkkür edirik Tahir Salahovla bağlı öz düşüncələrinizi, fikirlərinizi bölüşdüyünüz üçün. Qeyd edək ki, bizim həm söhbətimiz Azərbaycan Rəssamlar İttifaqının sədri, xalq rəssamı Fərhad Xəlilov idi. Biz Fərhad müəllimlə bugün səhər saatlarında dünyasını dəyişmiş Azərbaycanın dünya şöhrətli xalq rəssamı Tahir Salahovdan danışdıq. Salamat qalın.